Herkese salam Triginta Septem kanalındasınız. Biz ise Kral Games'in sponsorluğu altında Wukong seriyasına devam edirik. Bəli, orada Black Myth sözünü deyə bilmirəm deyə düzəməli. Prosto Wukong deyəcəm indən sonra. Siz bilin də yəni hansı Wukong'dan söz gedir. Neyse getdik. Qaldığımız yerdən devam edirik. Deməli burada bu kəndə girməliyik. Kəndə girib bir dənə boss'un içinə girməliyik. Oy bilə bu nədə? Heç nə, ondan sonra hər şey zor olacaq. Yani, ümid edirəm ki, hər şey zor olacaq. Əslində, mən səhv elədim burada. Qalxanın arxasında keçməliydim ki, bu da bana belə eləməsin. Hansını dondurursan, amıq! Başa düşdüm indi. Gözdə ala, oyun başlayan kimi. Oy, nə qəşəy. Qaçdım əkisindən də. Ha, bu nədir? Mən başa düşmədim. Tüpürür mənim üstümə. Bu nədir? Oh, qırdım hə bunu qalxanı. Bu şirdən, pələngdən nəsə öyrənib gəlib hə indi bura mənim üstümə. Pox yiyir. Getdik. Oha! Sən nəsən? Sən nəsən ha? Sən nəsən ha belə? Oo, sən nə moşlu şeysən ha? Mən gücümü işlətdim, heç xəbərim də olmadı. Bambalı kim oynama bir yerde dur. Bambalıq edir, buna bak. Hələ buna, hələ o birisine, hələ o birisi fırtılığa bak. Hələ o birisi fırtılığa bak. Salam mölök. Hələ, hələ buna, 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 hələ buna bak. Tək tək də deyirlər, cüt cüt otururlar amıqlar. Hoppa, sol tərəfdə nəsə yaşıl yanan bir şey gördüm, deməli orada pul var, getdik. Burası yaman borçluluqdur, burada kimsə var. Nəcəb yoxdur, heç kim. Bir tane burada. Dur qalx az yat. Bu da belə. Və 350-360 qəşən getdik. Oha! Nə bildim oğraş var orada. Səsini eşidirdim çünki. Öl elə. Aha, burada nə var belə mən? Ha, buna bax. Aha. Gəldi ninjalar belə. Buna, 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 buna. Gəl buraya, gəl. Gəl, gəl, gəl. Gəl, ayıbdır. Elədiyin bambıllıqdır, bambıllıq. Hələ o bir sınav, hələ o bir sınav, o bir sınav. Nəysə. Nəysə, söyməyəcəm, söyməyəcəm, söyməyəcəm. Nə tüpürürsən? Mədəniyyəsiz. Nəsə yaxşı şey götürdüm. Dur, ə! Dur, bilə! Oturub məhəllə dincəlir burada. Bu nədir? Bu nədir? Vacib əşya. Paxmel daşı. Paxmel daşı? Paxmel daşı neyinirəm, hə? Buralara keçmək olmur. Demək ki, buralara keçmək olur, içərdə nəsə var. O da içi boşda, amma heç nə yoxdur içərdə. Sədiyim PlayStation baba nəfəs alır bir dəqiqə. Hop, hop, hop. Di get. Di get bala. Mən bayaq tüpürürdün sən oradan oraya. Elə bir sən unutdum səni. Deməli, oradakını bildik. Oradakıları da doğrusu üç dənədilər. Cındıra bax. Cındıra bax. Yaxşı. Getdiyi belə. Mənə gəl ki, burada nəsə olacaq. Məsəlçün, bu xiyar var.
Ve o başta da xiyar var bir tane mənə atan. Mən indi bura girməkdə məqsədim nədir? Daha doğrusu xeyrim nədir? Hə, buradakı sandıq boşa düşdüm. Və o nədir elə? Yaoqayın parçacığı. Nəsə belə bir şey götürdüm. Okey. O da gedər, nəysə gedər. Oy da 3 nəfərdilər ya. Mən güya indi taktika işlədirdim də. Mən güya taktika işlədirdim də, hə? Mən güya taktika işlədirdim də bomba kimi. Və poxu mənə niyə veriblər? Ha, indi yadıma düşdü. Mən daşı götürməliydim. Ya at səs çıxartdı. Atsan sən. Sən atsan. At səsi bundan çıxdı. Ya mən hardansa at səsini çıxartdım özümün. Nəsə gəl bunu bəlkə dəyək burdakıları. Bu nədir? Okey, bu yaxşı söhbətdir. Bu nə verir mənə? Hə, konsentrasiya. Bu nədir? Hə, bu heç. Bu nədir? Hoppa. Nəsə, bunu yoxlamaq istəyirəm. Bunu yoxlamaq istəyirəm. Bunu edirsən və belə eləyir. Yığır, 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 yığır. Hoppa, nə qəşə şeydə bu. Aha. Bir poxta başa düşmədim. Mənə balaca rəqib lazımdır. Səsini eşidirəm də, amma görmürəm heç nə. Aha, çünki onlara bax. Ay, belə. Bir dənə bunlara bax. Nə tər məni gözləyirlər. Nə tər məni gözləyirlər. Can da yoxdur. Nəysə, bundan yeyək bir dənə. Bunlara bax, bunlara, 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 bunlara. Bu xiyarlarla üçünlə də gədalaş da indi tədir. Ha, onun birinin gücünü götürəcəm. Ha, birinin ruhunu götürəcəm. Elə tuta bilirəm hansısa. Xiyarlara bax. Hoppa, belə şey deyə bilirdin mən. O biz seni tuttan amık. Ben ben indi ölsem sen sürüyeceğim axı meymun balası meymun. Üç tane sana bomba bomba talpayla hücum elədilər. Gəh hücum elə. Gəh öldürəcəydilər də indi məni. Həh, bunların ruhu nə pox yerin? A, İmperator Krisa Gvardiy... Nəsə, nəsə, Gvardiyadan da, vabşan, qısaca. Nə pox yersiz? Göstər görüm. Əh, əh, elə də yaxşı şeydir. Getdik. Thank you.
zor söhbətdir. Məncə zor söhbətdir, hə? Belə babat vurur. Babat vurur ama tam o değil de ama. Tam o değil ama. Biraz onu elə bil ki sıxmaq lazımdır. O gerek uzaqdan görəsən rəqibi, nə bilim. Rəqib risk hərəkətlər, dviceniyalar eləməsin. Biraz apasındır. Mən buraları birinci gəzmək istəyirəm ki, bəlkə buralar... Aha, nə bax. Bəlkə durasan amıq. Tənbəldilər, ey, düşmənlər də tənbəldir. Aha! Ay, sən nə cındır şey sənə. Nə uğraq şeylər sizə, yatırlar, ey. Mən o qədəm sıxıcı oynuram. Bir dənə əst olmalıdır. Ay, bunlar hamısı ölüb. Neyse, bura elə belə burası baxırmışlar. Bura keçə bilmirəm. Dur, sən də, sən də öldürüm. Daha gəlmişkən hamınızı piçim də. Burada içəridə nəsə var elə bil, sandıq. Bir görüm. Balaca nəmnə parçası. Orada da nəsə istifadə düyməsi var, o nə deməkdir? Orada nəsə var. Orada nəsə var. Ora necə keçə bilərəm bəs? Ha, arxa tərəfdə nəsə var. Aç görüm yaxşı. O, bu yaxşı söhbətdir. Götür görüm, bu nəsə verirdi bizə. Bu nəyisə gücləndirirdi, amma yadıma salamıram nəyi. Bir dənə baxım deyəcəm dəqiqə nəyi gücləndirir. Təravətli nə bilim nə lozası. Hə, putulkanı yaxşılaşdırmaq üçün. Zor, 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 zor. Buradan gedə bilmirik, göbələyə toxunmağı... Toxunaq da nə olacaq? Ay səni, ay səni, gəl. Amma bir şey deyim sizə, bununla dalaşmaq sərf eləyir. Çünki bu xiyarın içindən çıxan material sayısı çoxdur. Burası xiyar güclüdür də. Bu güclüdür, bu belə olmağına baxmayın, yerin altından çıxıb. Gəl, qayıt! Gəldi! Oy, bura, gördünüz kəlləsini? Gördünüz, 6 dənə şey çıxdı. Hələ bir dənə də nadir bir əşya çıxdı. Burası digər ki, mən zəhərlədik uğraş. Burada qabaqda nəsə görürəm. Burada göbələklərlə ehtiyatlı olmalıyam əsas. Əsas göbələklər dirilir. 360, pistol, pistol. Buna da şükür. Okey, o şıx delə bölüm düşmən durur burada. Xahiş edirəm, burada mənə bir dənə altar. Ver görüm. Mənə bir dənə buradan altar. Aha, görürəm, görürəm deyəsən. Görmürəm əslində, burası bu işıq aparır mənə. Oh, qəşşək, əla, öpürəm. Meymun səsdə o. Meymun səsdə onu doxşur biraz. Deməli, nağdı dincəlmək, nağdı dincəlmək. İstehsal üçün hələ ki yeni heç nə açılmayıb mən elə gəlir ki. Yeni nə satmaq üçün yaxşı bir yeri keçmək lazımdır, keçməmişəm hələ ki. Yaxşılaşdırma. Gücləndirim bunları. Gücləndirə bilərəm, 6000 verib. Hmm, 6000 verim bunu mu düzəldim yoxsa
Tulkanı yaxşılaşdıra bilmirəm. Tulkanı ancaq kişidə yaxşılaşdırmaq lazımdır. Nəsə, gəlin bunu gücləndirək. Hoppa. Nəsə, bu çox güclü elədi onu. Mənə elə gəldi ki, çox zor şeylər olacaq orada. Yəni, daşa dönüşmək söhbətini bəlkə götürürüm. Gəlin daşa dönüşmək söhbətini götürün, biraz işlədək. Elə bil dostundan maşın alırsan, maşın almazdan əvvəl, ver biraz sürüm zaten. Bax, o söhbət, gəmidən bunu yaxşı seçək. 30-30, 15. Başa düşdüm. Nəysə, bizim istifadə elədiyimiz bu sehir deyək də buna. Aha, aha. Ha, bu yaxşı olmadı bax. Yani özünkünü de az kala öldürür. Ay kişi, ben hansınızın zərbələrindən qaçım? Yani bir yabırçılıqdır, bunların elinden öləsi deyirəm ben. Ha, sən öl attı. Ya at kəlləsinə görə o elə səs çıxara bilir. Hoppa, bir dənə də iskra. İndi sən saran gəldi. O nə kusur, o nədir elə? Nə iyi bəcər şey sənə sən? Ay, gəl bura keç, bura nətər keçəcəm mən? Həbda, burdan. Bilsiz o vacibdir, ruhları onunla gücləndirirəm. Əşyaları tikəndə onunla tikirəm. Ve görüm. Neyse, korkmadan yığacağım. Canım dolu, her şey dolu. Gedek. Tulkam da bərp olub. Ne acab? Ooo. Geldik burulğanın yanına. Aç görüm ne var burada. Ne versen sen canı. Yağqayl A. Şey, qəşəng. O da ona da şükür. O da yaxşı şeydi. Sən nə versən? Qəşək. Və gedirik bossla dalaşmağa, hə? Sən kimsən, hə? Sən nəsən, hə? Oy, bilər. Pələngin köməkçisi. Dene, dönüş görüm buna. Sen ağıllısan da. Sen ağıllısan da indi pələngin köməkçisi. Pələngin özünü öldürmüşəm mən. Oy bilə. Öl elə. Bu mənim karmamdır deyir. Anana salam söyləyəsən o bir dünyada. Eləməməliydim deyir. Nə eləməməliydin? Mənim bütün bacarıqlarım faydasız idi. Mən... Oh, ver görüm. Nə versən mənə belə. Və... Bən övşəy deyə özdə buna bax. Gel bura görüm, ben o şey amıq. Nədir sənin gücün? Belə qəşək görünür.
Burası bir tane zerbe vurur ipso. 130'du bu. Bunu seçsem 136 olur. Ben bunu güzlendirmişim bu kadar. Sonra gelin bunu seçeyim. 136. Məncə bunu hələ ki saxlayaq. Qəşəng söhbətdir, görünür, qəşəng görünür, amma tam başa düşə bilmirəm də, daha yaxşıdır, daha pisdir. Məncə gücləndirməmiş onu işlətməyin mənası yoxdur. Mənə elə gəlir. Çünki bu boyda mən yekə vəhşini gücləndirə gətirmişəm. Babat da xərcim çıxıb ona. Sonra gəlin bunu götürüm. Məncə onu 1-2 səviyyə qaldırandan sonra işlətmək olar. Bu bazada qaydarıq da altarda dəyişərik. Bunlar vacibdir, ona görə yığıram bunları. Sokza düzəltmək üçün. Oh. Aha, aha. Hə, bir də mən nəyin fərqinə vardı? Mən vaxtı-vaxtında pari eləyən birəm. Ona görə də mənim işim odur ki, mən daşa dönüşmək söhbətini ləğv edeyim. Çünki mən pari eləməyi öyrənməmişim. Dark Souls oynayanda da pari eləyə bilmirəm. Mənki daha çox bunlardır da, yayınmaq zərbədən. Ya, timingi tuta bilmirəm də, kifayət qədər səbirli deyiləm. Reaksiyam da imkan vermir, qocalmışam. Bu nə də? Dəyəm, bu mənə verir. Bu mənə imkan verir ki, kritik dar zərbəni... Əx, elə də vacib bir şey deyil. Salam mələk. Sən mənə həyatımı sürdəcəksən, birinci sənə məhv eləyim. Aha, sən görmədim. Yəni, sən bilirəm oradasan, görmədim. Kamera imkan vermədi. Bax, bu pariydi. Prosta pari mənə tez-tez imkan vermir. Yəni, tez-tez imkan vermir pari eləyim. Ona görə mənə elə gəlir ki, mənə çox faydası yoxdur bu skillin. Ona görə gedim iskralarımı alım geri. Altarda səhv eləmirəmsə resetləmək də olur iskraları. Səhv eləmirəmsə. Daha ümid edirəm bütün hər şeyi resetləmir. Ver görüm. Qəşək. Bundan dərman düzəldirəm. Özdə lazımlı dərman. Oy belə. Ver görüm. Ay da sehrim də yox deyə. Salam mələk. Aha. Ay içinə bəyəsin. Gəl indi sən bu amıqla dalaş. Oha. Başa düşdüm. Nəsə, bu amığın çox pis zərbələri var. Və ətrafda da altar yoxdur. Yəni, ölsəm... ...yaxşı olmayacaq. Mən bilmirəm bundan nə gözləyim, ona görə... ...belə aktiv geri çəkilirəm. Biləm, daşa qarşı alov nə dərəcə effektivdir bilmirəm. O, belə şey deyə bilir bu. O, özünkülər qırsan, ha. Oy, bilə, o pis idi, bax. Və yenə yekə rəqiblərə qarşı biraz çətinlik çəkirəm.
Manam da yok be la. Belə çətin rəqib deyil, adam posa maz gelir. Bayca bilirsən də ki odur da yəni. Riski şeylər çıxarma sözündən. Və belə məsəl üçün. Oh. Oh. Narsan ha. Narsan ha. Gördünüz. Vav, apasını, apasını, apasını. Vay vay, vay görsünüz, vaxtında çəkilmədim deyə ölmüşdüm az qala. Təslikdən manam da qalmayıb, güclərdən istifadə edeyim, onu doldurum, edeyim. Bax, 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 dalbada gerek 2 dəfə işlədəsən. Hoppa, yaxşı qutardım. Və bax, cındırsan, bax sən. Bax, cındırsan, bax. Məsafə saxlamalıyam bu xiyarla. Həm məsafə saxlamalıyam, həm də zərbə indirməliyam. Nətər. Bax, cındırıq edirsən, bax. Apasın rəqib deyim sizə çox. Var məsəl üçün buna görə, bunu görmədim heç. Bunu görmədim bax, fikir vermədim. Ya, yaxşı olmadı bax bu. Gəlin belə eləyək də işlə. Hayda pis vaxt elədim, pis vaxt elədim. Ay cındır! Və mənə zəh gəlib. Ay zəh gəlməyə vaxt tapdınız. Bıla! Poxu çıxdı! Bu tip oyunlarda ən sevmədiyim şey belə arada səni çox uzağa atmasıdır. Hansı ki bile indi gəsən şeylə də camatı döyə döyə canını azalda azalda gəl. Sevmirəm də bu söhbəti. Heç sözdə. Bu dəfə daha yaxşı gəlmişik. Hə, yaxşı, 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 yaxşı. Yaxşı, yaxşı, yaxşı. Aha. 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 Ne? Sonra. Aha.
Hayda, bunu sevmirəm də bunu elədiklərini. Bax, bunu elədiyinə bax. Bunu elədiyini gördünüz siz. Sən yenə zibil ekran boydadır. Sen cındır balası cındır. Siz o cındır daşın elədiyini gördünüz. İkinci dəfədir mən ilan zərbə yoxu belə yekə canavar Krisa zərbəsini məhv eləyir. Buna bax o surat. Ha. Sonuncu canımı yenə işlətdim. Sən elə bunda, elə bunda məhv elə, bunda məhv elə, bunda məhv elə. Buna bax, buna bax. Sən niyə belə eləyirsən ki? Ayda. Elə bildim daş atacaq. Elə bildim daş atacaq. Cındıra bak, haber eləmədən vurdu bak. Bir dənə o ilan, ilan yox, canavar zərbəsini məhv eləməsəydi, canını da aparmışdım, ölmüşdü də. Sonuncunu xəbər eləmir bax, padla. Ay, bu yaxşı olmadı bax. Cındıra bax, elədiyə hərəkətə bax. Ay, sən cındırıq eləyirsən, sən arxaya çönməyi nə vaxtdan öyrəndin? Sən eşşək bala... Belə getdi. Təhlükəliydi. Təhlükəliydi amma bunu öldürməliydi. Heykəl üçün lazım olan daşı götürmək üçün. Çünki fikir verdiniz mənə daş bərklik deyilən bir əşya verdi. Hansı ki elə mən onu axtarırdım. Yəni əlavə boss deyil də. Keçməliydim bossu. Və sırazı burada altar. Və sırazı rahatlıq. Və sırazı siz adamın canına çökən o məmnuniyyət hissi.
Ne istiyorsa alır ya bilmem. Paltar. Bu. Bu nedir? Aha. Toka karşı dözümlü. Bilsem yaxşı bir şeydi ama plus 8 verecek. Plus 8 de yok. Plus 4, plus 6, 8, 10. Plus 10 korumaya verecek. Ama bizde hal-hazırda nədir? Bu daha yaxşıdır hələ ki. Bu cisimlerin vaxtını azaldır vesaire. Dincəl. Bərpa eləyir hər şeyi. Şükür, gedək. Gedən ona bir siz hara. Ayda deyən. Ora bir şeydi, bir yerdi. Ora haradı ki belə? Mənə maraqlı darvazadan çöldə nə var? Sağ tərəfə bildim, sağ tərəfə kəndin içinə aparır. Darvazanın xarici nədir bəs? Bura nədir belə? Bura olmamışıq. Başa düşmədim. Bir-birinə yaxın iki dənə məbəd olmamalıdır axı belə. Ayda. Bura şeydir, dənə bu açmalı olduğumuz darvaza. Yox. O da o deyil. Oy, bu ne de? Gelme, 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 gelme. Deyim, ben başa düşmedim. Yolumu çaşdırdım. Ora nədir, bura nədir? Xeyr, bizim arxamızda gelmir, ha. Deyim, ben başa düşmedim. Çaşdım. Çaşıb qaldım. Biz bu dəqiqə halda hardayıq? Biz bu dəqiqə hardayıq? Burada... Burada. Biz buradayıq. Bir de bura var. Bura var, bura var. Kənd. Gəlin məbədə qaydaq. Orada yekə heykəl var. Yekə heykələ toxunub nəsə eləyə bilərik. Bir de məbədə qaydaq. Məbədə qaydandan sonra da yekə darvazalara tərəf qaydaq. Mənə elə gəlir. Səhv deyə bilərəm. Niko görək nə olur. Ya nə bilim, yəni bir burada əlavə əşya istəyirdi. Bax orada. Ətəyində bu heykəlin. Bir də ki o iki qoşu darvazada. Və... Aha ve belə eləyəndə nə olur? Bəlkə heç buranı açmalı deyildik, yalandan gəldik, buranı açdıq, işlətdik. Gizlin yer açdıq. Bu da ki ya nəsə hədiyə verəcək ya da ki boss'un yanına aparacaq da 100%. Yəni ya adı ya bu. Bu boss'un yanına aparır. Nə boss'u burası maraqlıdır. Gizlin boss yoxsa belə də olmalıydı. Bu nə verir mənə? Ver görüm. Can artırır. Ha, deyir canı babat artırır. Babat deyəndə bir qırıq. Bu nədir? O ruh.
Sen ne sen ha? Bo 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 bo. Ne pisşeysiz ha siz? Bircə anlıq fikrim yayındı. Şarta şart elədilər, doğradılar məni. Oy blə. Heç nə gedək təzə məbədə. Məbəd deməli yer altı məbəd gizlin yeriymiş. Hansı ki keçəndə yəqin ki axırda nəsə verir. Yəqin ki. Düzdür, can artırma verdi də. Bəlkə qaydanda maskanı götürməliyəm oradan. O iskır. Ya bu cındır bayaq var idi. Elə uğraşdıq eləmişdi yoxsa? Gözünə 2 dənə iskıram var. Gözə gözə qayıt. 2 dənə iskıra. Ha, bura qaydaq. Bu stoykalarda bu ümumi idi, hə? Bu nədir? Bu nədir? Hoppa, bu yaxşı söhbətdir. Bax, sehrin miqdarını artırır. 2 adcam artırdım, 2 daha çox işlədik. Sehir çox vacibdir. Bir də baxdın, sehirsiz qal lan. Bax. Siz nağarsız, nağarsız. Bunlar çox apasındır, buna bax. Birini öldürdüm hə. Siz nəsiz hə belə? Və maraqlısı odur ki hansına tutursansa o hücum eləmir. Fokusu hansına tutursansa oğraşdıq eləyir. Buna bax. Bir yerə dursan ama bambalı qonşu uşaqlarına oxşuyur. Bab. Tilsim işlədə ikisini öldürdüm ancaq ha. Gör nətər cındır şeydilər. Neysə bunları tutmayasan çiğnisinə. Ha, tutmayanlar ekrandan kenara çıxırlar. Aha. Bax, bax. Uyda nə pisdirlər ha bunlar. Tək tək də çətindir bunları döymək. Dayanmaq bilmir. İştəhdə nə bu poku? Buna bax qoymadı işlədim. Bu
Hareket zibil. Aa, baga düştü. Baga düştü, bura kayıttı. Cındırı öldürmək nə çətin idi. Cındırlar ilə komanda ilə. Yığılmış eşşəklər komandası bled. Sveta bled. Sveta. Sveta nədir ala? Buna bax. Bu nədir? Nə işgəncə idi bunları öldürmək. Ümid edirəm yaxşı şey verər. Bu ne de? Bura arada. Bak xiyarın yanına geldim. Ehtiyat ol, yoksa baş beyin gedəcək, nəm nəm nə. Xiyar, sen baş beynin yoxdur. Tələsmə, tələsmə. Nə var de? Ne inerim bu şeyi? Nerede o? Sat, tük, kıl. Ve? Yaraşır deyir sahibi. Yaxşı ki deyir, layiqli sahibi için saxladım. Nerede bu? Güclətli kopyalar. En esas güclərdən birini götürdü. Klonlar gücü. Kagebun Shino Jutsu. Demek bu zibilləri öldürməliydim ki bunu əldə edəyəm. Bu nədir burada? Nə olub burada? Bu kimdir? O sen yine. O xilas eləmişdi elə biliyor. Yavqayı utdun deyir. Yavqay nədir? Ya hansı yavqay? Və nə verəsən mənə? Və my eyes don't see the dow from the company. Əlim dəydi, nə ağırdım. Aa, nəsə verdim mən prosepsiyo. Bu nədir? Bu yaxşı söhbətdir. Burada da bu var. Sat bunu. Bunu da sat. Burada demeli resept deyir. Al. Götür de resept. Parçasının biridir bu arada. Birini de tapmalıyım. Bu ne de yaxşı. Hoppa. Hoppa. Ama bu yaxşı söhbətdir bax. Canı doldurur, mananı doldurur. Gəl bundan götürək yaxşı bir dənə. Deməli buna görə yığırmışıq biz bunları. Mən də deyirəm bu nə üçün olur. Deməli bu boyda burada nə yığırsansa hər şey faydası var. Gördünüz? Mananın miqdarını artırdım. Vəsio tıqqılı. Gəlin bir dənə də bundan artıraq.
9 defa kaldıra bilirim. Bu nədir? Bu qormanı həmişəlik dəyişir. Bu bərpanı alova zəhərə. Bu nə mənası var onda? Abi burada səhv tərcümə səhv var. Bak fikir verin. İkisində de alov yazıb ama biri alovdur, biri su. Yaxşı, gəlin belə eləyək. Bir dəfə bunu eləyək. Canı bunu. Bir dəfə bunu eləyək. Qorumanı artırsın biraz. Məncə biraz qorumanı artırsın, hə. Sonra bir dəfə canı artıraq. Bu bizə hələ ki bəs eləyir. Gəlin belə eləyək də. Bir dəfə bunu eləyək. Bir dəfə bunu eləyək. Bir dəfə də canı artıraq. İdeal. Həm dözümlülüyü də artırmış olarıq zərbələrə. Həm canı da artırmış olarıq. Onda yaxşı gəl buranı tapdıq. Plus 15. Nə atsa artırdı. Çox artırmadı amma zato da yəni faydası var. Nədir? Gözü gözü gözü. Başka ne var? Hey Lord Lao, illuminate your path, brave one. Aa, yaxşı sıfırlayabilirim. Bu nədir? Ha, buna lotos yoxdur məndə, yaxşı. Nəysə, best. Xiyarın yanına gəldi, xiyar bizə çox kömək edir. Dadırsa biz onu xilas elədik deyə, o bizə kömək edir. Çətin idi uğraşlar, xırdalar. Nəysə dostlar, mən bölümü burada bitirməliyəm. Artıq növbəti bölümdə bilmirəm nə eləyəcəyi əslində. Əslində buradan aşağı düşməliyəm. Amma eyni anda da buradan aşağı yox, darvazanın arxasına qayıtmaq istəyirəm. İndi bilmirəm düzgün nə olar. Buramı getməyə yoxsa yekə darvazaların arxasına. Mən sizinlə burada sağollaşıram. Xatırladım ki, seriyanın sponsoru Kral Games'dir. Kral Games online oyunlar mağazasıdır PlayStation üçün. Yaxında Steam üçün də oyunlar gətirəcəklər. Videonun təsvir hissəsində məlumatlar var. Video like atmağı, rəy yazmağı unutmayın. Hələlik.